istər təşkilatçılığı mövzu müxtəlifliyi, istərsə də dünyaya verilən mühüm mesajlar baxımından Şuşa Qlobal Media Forumu hələ uzun müddət gündəmdə qalacaq. Bunu Qlobal Forumun iştirakçıları bildirir. Belə bir böyük tədbirin Şuşada keçirilməsi xüsusi əhəmiyyət kəsb edir. Bir sözlə, hər şey çox yüksək səviyyədədir və maraqlıdır. Panel müzakirələr oldu, iştirakçılar bir-biri ilə əlaqələr qurdu. Bunlar çox vacibdir. Forumun ən yadda qalan hissəsi isə təbii ki, Prezident İlham Əliyevin çıxışı oldu. Ölkə başçısına müxtəlif suallar ünvanlandı və o, hər bir sualın cavabını verdi. Qarabağa gəldikdə isə onu deyə bilərəm ki, o ərazilərin çox gözəl təbiəti var. Yol boyu işğal dövründə dağıdılan şəhərləri gördük. Bu çox acı verir. Lakin burada görülən yenidən qurma və bərfanı gördük. Bu işlər bizi valeh etdi. İştirakçılarının bir qrupu hələ də ölkəmizdədir. Onlar fürsəti dəyərləndirərək Bakını gəzirlər. Eskişehiri gəzdik. Özellikle kaldığımız bölgedeki şehrin o modern tarafını gəzdik. Bizim kadim şehirlerimizden birisi Bakü, biliyorsunuz. Sembol şehirlerimizden birisi. O zengin tarihle modern yapıyı bir araya getiren çok muhteşem bir harmoni var Bakü'de. Çok muhteşem bir yapı var. İştirakçılar Şuşanın təbiəti, tarixi, memarlığı ilə yaxından tanış olublar. İndi isə paytaxtı doyunca gəzmək istədiklərini deyirlər. Şuşa məni heyrətləndirdi. Şəhərdəki inkişafı yaxından izlədim. Bunu görməmək mümkün deyil. Bakı da çox gözəl şəhərdir. Günü gündən inkişafdadır. Sadəcə deyə bilərəm ki, heyran qaldım. Müxtəlif ölkələri həm də tarixən keçdiyi inkişaf yolu birləşdirir. Elə xalqlarda. Bakı çox gözəldir. İlk bura gəldiyim gün içəri şəhəri gəzdik və gördüm ki, Azərbaycanla mənim vətənim Koreyanın tarixi arasında oxşarıqlar çoxdur. Oxşarıq ondadır ki, Koreyada Azərbaycan kimi uzun illər işğal altında qalıb. Lakin bütün bunlara baxmayaraq, Azərbaycan inanılmaz dərəcədə inkişaf edib. Paytaxt Bakı qabaqcıl şəhərlərdən birinə çevrilib. Küləklər şəhəri memarlığı, inkişafı, müasirliyi, tarixliyi ilə hər kəs kimi Qlobal Media Forumunun iştirakçılarını da valeh edir. Bu, Bakıya xas xüsusiyyətdir. Dünyanın qabaqcıl media nümayəndələrinin ölkəmizlə bağlı xoş təəssüratları həm də geniş ictimaiyyətin Azərbaycanla bağlı dolğun məlumatlanması deməkdir. Səkinə Bababəyova, Rövşən İlyasov, Zaur Dadaşov, ASTV Xəbər.